Azərbaycan prezidenti İlham Əliyev Əlcazayir Xalq Demokratik Respublikasının prezidenti Abdelməcid Tebuna təbrik məktubu ünvanlayıb. Məktubda deyilir: Hörmətli cənab prezident, əziz qardaşım, Əlcazayir Xalq Demokratik Respublikasının milli bayramı, İnqilab gününün 70-ci il dövrümü münasibəti ilə sizi və sizin simanızda qardaş xalqınızı öz adımdan və Azərbaycan xalqı adından ürəkdən təbrik etməkdən və ən xoş arzularımı çatdırmaqdan məmnunluq duyuram. 1954-cü ilin 1 noyabr günü Qardaş Əlca zəhrxalqının tarixinə qəhrəmanlıq səhifəsi kimi əbədi olaraq həkk olunmuş müstəqillik, azadlıq uğrunda mübarizənin və yenilənməz iradənin rəmzinə çevrilmişdir. Bir asırdan artıq davam edən amansız müstəmləkətçilik siyasətinə, misli görünməmiş zorakılığa, insanlıq əleyhinə və müharibə cinayətlərinə məruz qalmasına baxmayaraq, xalqınız heç bir zaman müstəqillik əzmini itirməmiş, böyük fədakarlığı, cəsarəti ilə vətən uğrunda canlarını fəda edən milyonlarla şəhidinin canı və qanı bahasına azadlığını əldə etmişdi. Hazırda Azərbaycan-Alzəzayir münasibətlərinin inkişaf dinamikası məmnunluq doğurur. Biz bu əlaqələrin daha da genişlənməsinə, həm iki tərəfli, həm də çoxtərəfli müstəvidə əməkdaşlığımızın yeni məzmunla zənginləşməsinə xüsusi önəm veririk. Əminəm ki, ölkələrimiz arasında dostluq münasibətlərini möhkəmləndirmək, qarşılıqlı faydalı əməkdaşlığımızın potensialından tam bəhrələnmək üçün bundan sonra da birgə səylər göstərəcəyik. Belə bir əlamətlər gündə sizə möhkəm can sağlığı, xoşbəxtlik, işlərinizdə uğurlar, qardaş Əlcəzayir xalqına daim əminamanlıq və firavanlıq arzulayıram.